Salam, Real İnterview efirdəyəm. Dünyanın aparıcı beyin mərkəzləri Cənubi Qafqazda Yeni Baxış konfransında iştirak etmək üçün Bakiyə toplaşıb və bu konfransda Azərbaycan Respublikasının prezidenti İlham Əliyev 3 saat ərzində bu aparıcı mərkəzlərin nümayəndələri ilə müzakirələr apardı, gələcək planlardan danışdı və ümumiyyətlə son aylarda Cənubi Qafqaz regionunda baş verən prosesləri bir daha izah etdi və bizim hazırda qonağımız Pakistandan ə, qlobal strateji elmlər mərkəzinin rəhbəri Xalid Temir Əkrəmdir. Hər vaxtınız xeyir. Sizi yenidən Azərbaycanda görməkdən məmnunam. Çəkilişdən öncə qeyd etdiniz ki, bu sizin Azərbaycana 6-cı səfərinizdir. Bəli, mən Azərbaycana tez-tez səfər edirəm. Bu cəh iş, cəh də turizm məqsədi ilə bağlı olur. First of all, exactly İlk növbədə Cənubi Qafqaza yeni baxış konfransının faydalarından danışaq. Siz bu görüşü necə dəyərləndirirsiniz? How can you appreciate this meeting? Uh yes first of all I would like to congratulate the people of Azerbaijan on ilk növbədə Qarabağ bölgəsindəki böyük qələbəyə görə Azərbaycan xalqını təbrik etmək istəyirəm. Pakistanda hamı bu qələbəyə görə çox sevinir. Bu müzakirə vaxtı şəhid olmuş əskərlərin ailələrinə başsağlığı verirəm. ADA Universiteti və mərkəz tərəfindən təşkil olunan bu konfrans çox vacib əhəmiyyətə malikdir. 10 ölkədən 30 ekspert qatılıb. Mən də Pakistandan gəlmişəm. Bu konfrans zamanı müharibə vaxtı baş vermiş həqiqətləri öyrəndik. Azərbaycanın Xarici İşlər Nazirliyi ilə çox əhəmiyyətli görüşümüz oldu. Azərbaycanın siyasətini bizə yaxşı izah etdilər. İkinci gün biz sərhəd bölgələrində olduq. Dağıdılmış əraziləri gördük. Bəli, asad edilmiş ərazilərimizlə bağlı mənim xüsusi sualım olacaq. Yəni ya, ba deliberate lands and yesterday we had dünən isə biz Azərbaycan prezidenti ilə görüşdük. Mən onun çıxışına heyran qaldım. Prezident çox inamlı danışırdı. Onun baxışları aydın idi. O Azərbaycanı dəstəkləmiş və dəstəyini göstərən ölkələri yüksək qiymətləndirdiyini dedi. Öz çıxışında o həm də Pakistanı xüsusi qeyd etdi. Prezident dünən bütün məsələlərə açıq idi. O bütün suallara aydın cavab verdi. Many questions were put to him and he answered everything. Pakistanın Azərbaycandakı səfəri ilə müsahibə edəndə o dedi ki, Pakistanın iri şirkətləri işğaldan azad edilmiş ərazilərə investisiya qoya bilər, dəstək göstərə bilərlər. Bu məsələni necə qiymətləndirirsiniz? Uh yes, Pakistan is very much looking forward. Pakistan birbaşa da azad edilmiş ərazidəki bərpa işlərinin bir parçası olmaq istəyir. Bildiyiniz kimi, Pakistan 1-ci gündən bu münaqişədə Azərbaycanı dəstəklədi və Ermənistanı tanımadı. Son vaxtlarda Pakistanın böyük inşaat şirkətlərindən biri Azərbaycana səfər etdi. Bu şirkət Pakistanda infrastrukturun qurulmasında böyük rol oynayır. Onlar həmçinin Pakistandan Çinə qədər uzanan magistral yol inşa etdi. Onların təcrübəsi var. Ona görə də Azərbaycanın işğaldan azad edilmiş ərazilərinə gəlmək və burada aparılan bərpa işlərinin bir parçası olaraq Azərbaycanlı qardaşlara dəstək olmaq istəyirlər. I want to ask about the liberated lands. Mən işğaldan azad edilmiş ərazilər mövzusunda danışmaq istəyirəm. 2 gün bundan əvvəl siz orada oldunuz. Nümayəndə heyətinin üzvü kimi siz dağıdılmış əraziləri, abidələri, ümumilikdə şəhərləri gördüz. Bu məsələ ilə bağlı nə deyə bilərsiz? I am very very sad to say this thing that ürəyə arasılı deyirəm. Ermənistan 30 ilə yaxın bir dövrdə hər şeyi dəhşətli şəkildə məhv edib. Görəndəki qəbrləri açıblar, onları dağıdıblar, dəhşətə gəldim. Ölləri qəbirdən çıxarıblar. Biz Qara Qaxanın sarayında da olduq. Onu da dağıdıblar. Cuma məscidi də bərbad vəziyyətdədir. Fikirləşirəm ki, Birləşmiş Millətlər Təşkilatı buna susmamalıdır və Ermənistan buna görə məsuliyyət daşımalıdır. Bütün bunları görmək ürəyə ağrıdır. Hər şey dağıdılıb. Bir salamat bina belə yoxdur. Mən orada bir quşa, bir heyvana belə rast gəlmədim. Killed everything which would come in their way. Pakistan'a qayıtdıqdan sonra Ermənistanın vandalizm aktlarını yaymaqla bağlı hansı addımlar atmağa qərar vermişsiniz? Yani mərkəzinizin xətti ilə təbii. Yes, our center has been working very very closely. Müharibə zamanı mən Azərbaycanın bir sıra mərkəzləri ilə yaxından işləyirdim. Bizim mərkəz Bakıdan mediya ilə sıx təmassdadır və Pakistan mediyası Azərbaycanı dəstəkləyir. Bəli, hər gün Azərbaycanla bağlı xəbərlər verirsiniz. Siz artıq təsirləri görürsünüz. Yes, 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 uh, uh, It was actually yes. Nice this is the this was the city center. They told us this is the city center. There yes, was there. Yes, yes, this was the city center. Absolutely. Bəli, bəli. Bu şəhərin mərkəzi imiş. Tamamilə dağıdılıb, tamamilə. Bir salamat binaya belə rast gəlmədik. Bəli, qeyd etdiniz ki, ümumilikdə bu 30 ildə Pakistan Azərbaycana böyük dəstək verib. Almanistanı bu səbəbdən dövlət kimi tanımayıb. Son müharibədə də bir daha böyük dəstəyini göstərdi. Gəlin bu dəstəyin tarixçəsindən danışaq. Tell us about the support from Pakistan. Yes, uh, there were many people during the conference also there were many Pakistan xalqının da dəstəyini gördük. Pakistan Müdafiə Nazirliyi hətta özünün sosial şəbəkə hesablarında Azərbaycanın bayrağını yerləşdirmişdi. And the Pakistan Azerbaijan flag and the Ministry of Defense of Pakistan. Yes. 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 Uh, let me first tell you history about it. Actually it, there were many people who were when I Although, hər növbədə münasibətlərin tarixçəsinə boylanaq. Mənə testə sual verirlər ki, Pakistan Azərbaycandan coğrafi baxımdan çox uzaqdadır. Bəs bu münasibətlərin arxasında nə dayanır? Ona görə də əlaqələrin tarixçəsindən danışardım. Birinci onu demək istəyirəm ki, Pakistan Azərbaycanın dövlət müstəqilliyini ilk tanıyan 3 dövlətdən biri olub. Pakistan Azərbaycanda ən tez səfirlik açan dövlətlərdən oldu. Bu 1993-cü ilin mart ayına təsadüf edir. İki ölkə arasında siyasi, iqtisadi, mədəni və digər sahələr üzrə elə həmin vaxtdan sıx əməkdaşlığa başlanıb. Onu da deyim ki, Azərbaycan müstəqilliyi əldə edəndə Ermənistan da öz müstəqilliyini əldə etmişdi. Amma Pakistan Ermənistanı bayaq qeyd etdiyim kimi dövlət olaraq tanımadı. Çünki onlar Azərbaycan torpaqlarını işğal etmişdilər. Bu bizimlə Hindistan arasındakı Cəmmü və Kəşmir problemi kimidir. Bəli, Azərbaycan bu müzakirədə Pakistana öz dəstəyini həmişə göstərib. Every time Azerbaijan government Azerbaijan has supported us and also let me also tell you over here that Bəli, bu məsələdə Azərbaycanın mövqeyi həmişə bir tərəflidir. Bizi dəstəkləyib. İcazə verin onu deyim ki Pakistan Birləşmiş Millətlər Təşkilatının Təhlükəsiz Şurasında mühüm rol oynayır. BMT-nin 1993-cü ildəki 4 məlum qətnaməsini qəbulunda Pakistan öz köməkliyini göstərdi. Bu qətnamələr Qarabağın Azərbaycan ərazisi olduğunu bir daha bəyan etmiş olurdu. Pakistan Xocalı soyqırımını rəsmi tanıyan ölkələrdəndir. 2012-ci ildə Pakistan Senatının Xarici Əlaqələr Komitəsi Xocalı şəhərində mülki əhaliyə qarşı törədilmiş soyqırımı pisləyən qətnamə qəbul edib. Bundan başqa da 2003-cü ildə biz müdafiə və hərbi sahədə əməkdaşlıq haqqında sazişi imzalamışıq. Bu gün də Azərbaycanla hərbi əməkdaşlıq uğurla davam edir. the defense agreement with Azerbaijan and now we are doing a lot of military cooperation with Azerbaijan as well. And my last question about the Zangezur corridor because uh, Son sualım Zengezur dəhlisi haqqındadır. Prezident bu barədə danışdı. Bu dəhliz Pakistanın Cənubi Qafqazdakı rolunu necə inkişaf etdirə bilər? Develop the role of Pakistan on South Caucasus region. I I I mean uh, uh, Zengizir corridor. Yes. It feel, uh, Actually uh, if, if if you go back and see the Belt and Road program of China. Siz bir qədər əvvəl qeyd etsəniz, Çinin Kəmər və Yol proqramının 6 dəhlizi var. Bu dəhlizlərdən biri Pakistandan keçir. Bu dəhliz Mərkəzi Asiya ilə Pakistanı birləşdirir. Pakistan Azərbaycanın da digər dövlətlər kimi iştirakçısı olduğu Şimal-Cənub nəqliyyat dəhlizi parçası olması mütləq edir. Which will be which is being established by Azerbaijan and the regional countries, yes. Yəni Pakistan Zəngəzur dəhlizinin açılmasını yüksək qiymətləndirir və prosesdə iştirak edə bilər. Yes yes Pakistan appreciates it. Bəli, Pakistan bunu yüksək qiymətləndirir, xüsusilə nəqliyyat baxımından. Çünki bu dəhliz Pakistanın Avropaya çıxışını təmin edə bilər. Thank you so much Mr. Halik. Nice meeting you again in Azerbaijan. Cənab Halid, sizə dəyərini təşəkkürümü bildirirəm. Bakıda tez-tez görüşəceğimizdən əminlik ifadə edirəm. Ümid edirəm ki, hələ bu studiyada çox görüşəcəyik. Eyni zamanda qoyduğumuz məsələlərə dair fikirlərinizi bildirdiyinizə görə də sizə minnətdarıq. Qeyd edək ki, studiyamızın qonağı, Cənubi Qafqaza Yeni Baxış Konfransının iştirakçısı, Pakistan Global Strategiya Biliklər Mərkəzinin rəhbəri Xalid Temir Akram idi. Sağ olat qalın.